Yuxuda banan yemək böyük şanslarla izah olunur. Bu adam gözlənilməz bir yerdən yaxşı bir sərvət qazanır. Yeni iş imkanları, yeni qazanc qapıları yuxunun mənalarıdır. Bu yuxu bəzən miras almağı da bildirir. Yuxuda banan yemək dərdlərinizin bitdiyinə işarədir. İnsan həyatda qarşılaşdığı çətinliklərin öhdəsindən uğurla gəlib. İndi o istirahət etməyə və xoşbəxt olmağa layiqdir. Bu yuxu görənlər üçün yuxu sağlam olmaq kimi də yozulur. Xəstəliyi varsa yaxşılaşır. Əgər ailəsində və ya yaxınlarında xəstə varsa, həmin şəxsin sağalacağına yozulur. Yuxuda banan ağacı görmək. Banan ağacı tropik və isti iqlim bitkisidir. Və bu iqlimlərin insanlar üzərindəki təlqini ümumiyyətlə müsbətdir. Bu baxımdan yuxuda bu ağacı görmək insanın bütün bəlalarından qurtulacağına işarədir. Rahatlıq tapmaq çaşqınlıq yaradan problemlərə həll yolu tapmaq kimi izah edilir. Bu yuxunu görən insanlar yeni bir yerə köçə bilərlər. Yuxu həm də insanları sevindirən gözəl bir yerə getmək deməkdir. Uzun müddətdir xəyal etdiyiniz tətil və ya yeni bir ev almaq yuxunun mənaları arasındadır. Bir şəxs yuxusunda yetişməmiş banan görübsə, bu arzularının həyata keçməsinə bir müddət qaldığına işarə edir. Yuxuda görülən bananlar yaşıl rəngdədirsə, bu yuxu da yaxşıdır. Çünki yuxuda görülən yaşıl rəng insanın istəklərini ifadə edir. Ancaq bu istəkləri həyata keçirmək üçün bir az daha çox çalışmaq lazımdır. Bu yuxu gələcəkdə əldə olunacaq gözəl həyatın xəbərçisidir. Bu yuxu həm də insanın günahlarının bağışlanacağına işarə edir. Onun yaxşı əməllərinin Allah dərgahında qəbul olunduğunu göstərir. Eyni zamanda bu insan dünya və axirətdə qəbul olunan insanlardandır. Yuxuda banan satın almaq. Bir insanın yuxuda banan aldığını görmək yuxuya görə müxtəlif yozumlara daxildir. Yetişmiş yaxşı banan alsa, qazanclı bir ticarətdir. Bu adam iş həyatında uğur qazanacaq. Bu yuxunun sahibinin yeni bir işə başlamaq fikri varsa, yuxu bu işin yaxşılığına işarə edir. Bir şəxs yuxuda yetişməmiş banan alıbsa, diqqətli olmalıdır. Yuxu bu insanın ətrafındakı insanlar tərəfindən zərər görəcəyinə işarə edir. Bu yuxunun sahibi etibar etmədiyi insanlarla ortaqlıq qurmamalıdır.